Salam, hər vaxtınız xeyir. Bugün sizinlə dövrlər haqqında danışacağıq. Yəni dövr operatorları haqqında danışacağıq. İki dövr operatoru lazımdır bizə: while və for. İlk öncə while-dan danışacağıq. While nə qədər ki tərcüməsini verir bizə. Belə deyək də, while-ın daxilində, məsələn, belə bir şey yazaq. While-ın daxilində, məsələn, i böyükdürsə 0 yazaq, elə belə. While-ın daxilində şərt olur, yəni onun qarşısında şərt olur və alt sətirdə bir tab boşluqla burada bir əməliyyat, yəni bir şey yazırsan, yəni hər hansı bir əməliyyat yazırsan, məsələn, C bərabərdir A plus B yazırsan. C bərabərdir A plus B. I də bərabərdir. I çıxılsın, məsəl üçün 2 yazırsan və bu əməliyyatların icra olunması haçana qədər davam edir? Nə qədər ki, I böyükdür 0-dan. Məsələn, burada A bərabərdir 3 yazaq, B bərabərdir 4 yazaq, I də bərabərdir, məsələn, 26 yazaq. Nə qədər ki, I böyükdür 0-dan, A və B-ni cəmlə, I-ni də 2 azalt. Bu proses haçana qədər davam edir? Yəni, səndən sonda nəticə olaraq print C istəyirsə, bu proses haçana qədər davam edəcək? Bizim i-miz nə qədər ki 0-dan böyükdür. Bunun əks halı normalda nə olur? Yəni, i böyükdür 0-ın əks halı i kiçikdir bərabərdir 0. Yəni, bunun əks halı i kiçikdir bərabər 0-da. Bu halda artıq bu dövr bitəcək və print C çapa getmiş olacaq. Məsələn, deməli, 26 böyükdürmü 0-dan? Hə, C bərabərdir 7. I oldu 24. İndi bu dövrün neçə dəfə icra olunduğunu tapmaq istəsək, baxırıq, I minus 2 böyükdür, üzr istəyirəm, I minus 2 kiçikdir, bərabər 0 olanda bu dövr bitir. Bura bir K yazıram. Başlanğıc I-dən K dəfə 2-ni çıxıb 0 alıb. Bunu bu tərəfə keçəndə 2K kiçikdir, bərabərdir 26. K da bərabərdir nəyi? 13. Deməli, bu dövr 13 dəfə çap edib. 13 dəfə bu cəmlənmə, yəni 3, 4, 13 dəfə cəmlənəcək. Bu proses budur. Düzdürmü? Yəni, bu belə. While dövr operatorunun iş icrası bu cür baş verir. Yəni, bu cür baş tutur. Yəni, budur. Məsəl üçün, gəlin biraz yüngüldən gedək. Nə yüngüldən nə demək istədim? Yəni, I bərabərdir 1 edirəm. I kiçikdir, bərabərdir 10. Burada print I yazıram. Alta da I bərabərdir I plus 1 yazıram. Baxın, bu haçana qədər davam edəcək. I böyükdür 10 olana qədər davam edəcək. Deməli, burada onun özü çap olunacaq. Bu proses necə gedir? Gəlir, deyir, 1 kiçikdir, bərabərdirmi ondan? Bəli, 1 çapa gedir. Sonra i-ni bir vahid olur, artırır, oldu 2. 2 kiçikdir, bərabərdirmi ondan? Bəli, 2 çapa gedir, i-ni bir vahid artırır, olur 3. Gəlir, 10-a çatır, i olur 10. 10 kiçikdir, bərabərdirmi ondan? Bəli, 10 çapa gedir, i olur 11. 11 kiçikdir, bərabərdirmi ondan? Xeyr. Dövr bitir və 1-dən 10-a qədər rəqəmlər çap olunur. Gəlin, baxaq. Bu proqram 1-dən 10-a qədər rəqəmləri, ədədləri çap edən proqram sayılır. Çox gözəl. Bəs 1-dən desələr ki, 1-dən 10-a qədər ədədləri tərsinə düzən, yəni tərsinə çap edən, daha doğrusu 10-dan 1-ə qədər ədədləri tərsinə də, yəni 10-dan 1-ə qədər düz ədədləri, o zaman belə bir şərt qoyuruq. Burada da 1 edirik. Burada da çıx edirik. Təbii ki, azala gəlsin. Bir dəqiqə. Deməli, burada da bunu çıxma edirik. Baxırıq, 10-dan 1-ə qədər ədədlər çap olunmalıdır. Baxaq, gördüyümüz kimi 10-dan 1-ə qədər ədədlər çap olunur. Bu da bu. While dövrünün bu işdir. Bir dəqiqə, bunu silək. Aha.
Belə daha yaxşıdır. Böyük görünsün biraz. Tam görünsün. Aha, bu belə. Sonra bizə deyə bilər ki, məsələn, birdən n-ə qədər cüt ədədləri çap edin. Və şərt belədir. Birdən n-ə qədər cüt ədədləri çap edin. Deyirik, çox gözəl. Yəni, çap edən proqram qur deyir. Təbii ki, bizə ehtiyac yoxdur o boyda şeyə. N bərabərdir, int input yazırıq. Çünki bizdə n məlum deyil. N bərabərdir, int input. Aha, input. Əla. Birdən n-ə qədər cüt ədədləri çap edən proqram. Bu i kiçikdir, bərabərdir, n yazıram. N özü də daxil olsun. İndi gördük, düzdürmü? Daxil olmalıdır. İndi biz iki cür yaza bilərik burada proqramı. İmtahanda da belə bir tip sual düşmüşdü, MIQ imtahanında. Cüt ədədlərin cəmini for dövrünə 202. Aha, deməli, cüt ədədlər nədir? Mən yazıb, bura şərt yazıram. Deyirəm ki, əgər ədəd 2-yə bölünəndə qalıq 0-dırsa. Mənim şərtim bu olmalıdır. Yəni, əgər ədəd 2-yə bölünəndə qalıq 0-dırsa. Çox gözəl. Bizim şərtimiz if ilə başlayır. If i mod 2 bərabərdirsə 0. Bu nəyi bildirir? Cütlük şərtini, yəni ədəd cütdürsə. Neynəsin? Həmin ədədləri çap eləsin. Print i. Okey. Və i-ni də bir-bir artırsın. Bu da bizim iterasiyamızdır. Artırırıq i-ni bir-bir. Məsələn, 10-a qədər cüt ədədlər, bax 2, 4, 6, 8, 10 özü də daxil olmuş olacaq. Bu da birdən n-ə qədər cüt ədədləri tapan proqram. Bəs başqa cür necə yaza bilərik? I bərabərdir 2 yazaram. Cütdən başlayaram. Print i hər dəfə də 2 artıraram. Baxıram. Bir dəqiqə. Ona qədər cüt ədədləri çap edək. Gördüyünüz kimi bizim daha sürətli işləyəcək proqramımız. Bu belə. Sonra belə bir şey deyərlər. N-dən M-ə qədər 3-ə bölünən ədədləri çap edən proqramı Python-da yazın. Təbii ki, o elədir. Təbii ki, biz ikinci bir ədəddə daxil edəcəyik. Düzdürmü? Biz n-i daxil edirik, m-i daxil edirik. N-dən m-ə qədər. Parçadır da, parça. Yəni, n-m parçası deməyib, n-dən m-ə qədər deyir. Biz 3-ə bölünənlər, yəni biz m-ə gəlib çatmalıyıq da. Elə bil ki, 1-dən 10-a qədərdir. 1-dən 10-a qədər deyirdik bayaq, düzdürmü? Yaxud da 1-dən n-ə qədər. İndi n-dən m-ə qədər. Mən nə etməliyəm? Artı gəlib m-ə çatmalıyam. Mən nə etməliyəm? Deməli, n-i yoxlamalıyam ki, görüm n 3-ə bölünürmü, yoxsa bölünmürmü? Yazıram if n mod 3 bərabərdirsə 0-a. Okey. Aha, bir dəqiqə. Print neynəsin? N-i çap eləsin. I-ni də, özüsəm, n-i də bir-biri artırsın. Bir-biri artırsın. Burada i-yə ehtiyac yoxdur. Aha, bizim budur, məsəl üçün. F5 eləyirəm. Tutaq ki, 12-dən 34-ə qədər 3-ə bölünən ədədlər. Bax, fikir verin. Bəs sual verə bilərsiniz. 33 3-ə bölünsəydi bəs, təbii ki, onu da çap edəcəkdir. Baxın, eləyək. Birinci də bölünən olsun, üçüncü də bölünən olsun. Baxın, belə olmuş olacaq. Bu belə. Sonra belə bir məsələ verə bilərlər sizə.
Nə məsələ olsun? Hə, belə olsun. Proqramın girişində aralarında boşluq olmaqla A və B tam ədədləri verilmişdir. Nöqtə. A virgül B intervalında çox gözəl, çox qəşəng. Afərin. Təbii ki, burada NM də ola bilər, AB də olar. Fərqi yoxdur. Dəyişəndir, nədir ki? AB eləyək. İndi məsələ burada dəyişir. Məsələ niyə dəyişir? Çünki deyir ki, intervalın daxilində bütün tək ədədləri bir sətirdən boşluğa hesab edin. Proqramın girişində aralarında boşluq olmaqla A və B ədədləri daxil edilir, tam ədədlər. Yadınızdadırmı? Mən map'dən danışmışdım sizə. Int bir dəqiqə, input nöqtə split. Bir boşluqla ayırmaq üçün istifadə olunurdu bu. Deyirəm ki, while A nə qədər ki, kiçikdir, bərabərdir B-dən. Axı, ən solda budur, ən sağda bu. B A-dan mütləq şəkildə böyükdür. Mən A-nı B-yə çatdırmaq istəyirəm. Yəni, A-nı artıra gəlib B-yə çatdıracam. Bunu artıq biz bilirik. Düşünürəm ki, həm riyazi bir şeydir, həm də ki, bu elə də çətin bir şey deyil. İndi, tək ədədləri necə bilirik? 2-yə bölünəndə qalıqda 1 alınsında. If A, biz A ilə gedirik. A mod 2 bərabərdirsə 1-ə. Neynəsin? Print A. İndi mənə bir şey deyir. Deyir, bütün tək ədədləri bir sətirdə boşluqla çap edin. Biz and, sep və s. keçmişik də, danışmışam onlardan. Bərabərdir, boşluq, amma arasında boşluq olmaqla, baxın, deyir, bir sətirdə boşluqla çap edin. Mən eyni sətirdə istəyirəm, hamısını bir yerdə. A-nı da bir vahid artırmalıyam ki, gəlib B-yə çatım, B-ni keçin, proqram bitsin. Yəni, tutaq ki, burada 7, burada 3-dürsə, bu 7 yox, 8 olanda proqram bitəcək. Çünki 7 kiçikdir, bərabərdir 7-dən, bəli, hələ də proqram işləyir. Bu dövr haçan bitir? Bu dövrün bitmə halı A böyükdür B halıdır. Fikrimi izah edə bilirəmmi? İndi, məsələn, 2 dənə ədəd verək. Məsələn, girişə 2 və məsələn 9 verək. Bunun içindəki təklər hansılardır? 3-dür, 5-dir, 7-dir, bir də 9-un özünü də çap eləyəcək. Bəli, çünki biz ən sondakını da götürmüş olacaq. Bu da maraqlı məsələ idi. Düşünürəm ki, while dövrü o qədər də çətin deyil. Cütləri istəsəydik nə edərdik? Cütləri istəsəydik 0 belə bir şey yazardıq. Artıq burada məsələn 2, 7 yazıram. Məsələn, 2, 10 yazıram. 2, 4, 6, 8, 10 çıxacaq. Düzdürmü? Bəli, cütləri çıxartmış olacaq. Yəni, bu parçada olan cüt ədədləri çıxardır. Bəs sual verə bilərsiniz ki, burada belə bir şey olsa, heç nə, onda burada belə bir şey eləyirsən. Bu dövr, bir dəqiqə, bu dövr haçan bitir? Bu halda bitir. İndi, məsələn, nə olur onda? 2 və 10 yazsam, gördüyümüz kimi sonu götürmür. Necə ki, burada biz sonu götürmürük, proqramlaşdırmada eyni riyazi qaydadır. Yəni, orada da sonu götürməyəcək. Belə bir şey deyir, proqram, belə bir şey yazaq gəlin. Bunu dəyişək əvvəlki halına.
Bunu buradan silək. Başqa bir şərt qoyacağım bunu bura. Buranı silim. Yəni başqa bir şərt beynimə gəldi. Belə deyək də, daxil edilən ədədləri, daxil olan bütün ədədləri tərsinə bir sətirdə boşluqla çap edin. Bunu silək. Bunu silək. Nə olacaq? Biz artıq B-dən başlamalıyıq, düzdürmü? Sən tərsinə gedirsənsə, sənin ən sonun B-dir, ilkin A-dır da. B-dən A-ya doğru gedirsən. Nə etməlisən B-dən A-ya doğru getmək üçün? B-dən bir vahid ala, yəni çıxa-çıxa gedirsən də B-dən vahidləri çıxa-çıxa gedib A-ya çatırsan. Və sən hər dəfə nəyə çap eləməlisən? Print B-ni təbii ki, düzdürmü? Bəs bizdən nə istəyir? Bir boşluqla çap edin deyir. End bərabərdir. Aha, belə. B bərabərdir. B minus 1. Əla. İndi nə edirik? Məsələn, 2 dənə ədəd daxil eləyək. Bir 4 olsun, bir 9 olsun. 9-dan 4-ə kimi, bax, gördüyümüz kimi tərsinə çap edəcək. 9, 8, 7, 6, 5, 4. Məsələn, bunu biraz kiçik ədədlərdə də göstərə bilərik. 2, 7. Gördüyümüz kimi bu cürdə verəcək. Daha doğrusu, o birisi də kiçik idi, yəni eyni şeydir də. Aha, belə. İndi gəlin for dövründən danışaq. For dövründən az danışacağım. Sevmirəm çünki for dövrünü. Bu zarafatdır təbii ki. Yəni while dövrünə nə deyiriksə, onların hər biri for dövrünə də aiddir. Heç kim deyə bilməz ki, mən while dövründə yazdığım bir məsələni for'da yaza bilmərəm. Yaxud da ki, for'da yazılan məsələ while'da yazıla bilməz. Bu yanlış bir fikirdir. Hər ikisinə də yazıla bilər eyni məsələ. Sadəcə düzgün qurmaq lazımdır. Kiminə while asan gəlir, kiminə for asan gəlir. Məsələn, mənə while asan gəlir. Mən while'ı çox sevirəm. Yəni 99% məsələlərimdə həmişə while'a qaçıram. Çünki mənə daha əlverişli və sadə gəlir. For dövrü nədir? For in range. Çoxunun qarışdırdığı bir şey var. Baxın, mən burada print E yazıram. Bu range 5 olması o demək ki, sənin range'in, yəni i'in 5 dənə qiymət alacaq. Onlar hansılardır? Onlar i bərabərdir 0, 1, 2, 3, 4. 5 dənə qiymət budur. Biz həmişə demişik ki, proqramlaşdırma sonu götürmür. Proqramlaşdırmada heç bir, yəni çox da, yəni 99%-də, 99 deməyək, 100%-dir ki, son götürülmür. Yəni, bax, 5 dənə ədəd var. Burada iterasiya. i 5 dənə dəyər alacaq. Yəni, o dəyərlərdən bunlar olmuş olacaq. Bəs sual verə bilərsiniz ki, 0,5 ilə 5-in fərqi varmı? Xeyr, ikisi də eyni şeydir. Niyə də eyni qaydada 0, 1, 2, 3, 4 çapa keçmiş olacaq. Bəs bunu birdən başlatsaq, o zaman nə olmuş olacaq? 5 minus 1 plus 1 nədir? Baxın, F5 eləyirəm. 1, 2, 3, 4 çapa getmiş olacaq. Baxın, gördüyümüz kimi ən son olan çap olacaq. Burada əslində nə var? 5 götürülmür. 1-dən 4-ə kimi 2, 3, 4. Yəni 4 minus 1 plus 1. Neçə dənə oldu? 4 dənə ədəd olmuş, yəni tərkibində 4 dənə ədəd olmuş oldu. Deyə bilərsiniz ki, niyə 5 minus 1 plus 1 demirik? Çünki 5 bizim üçün daxil deyil. Ola bilər 5 minus 1 minus 1 eləyə bilərsiniz. Məsələn, 5 minus 1 əslində 5 minus 1-də bir tərəf daxil olmayanda olduğu kimi qalırdı. İki tərəfdə olanda necə idi? A çıx, B çıx 1 idi. Yadımdan çıxıb bu qayda.
Hər nəysə 1-4 parçasında 4 minus 1 minus 1'dir. O yadımdan çıxdı. Üzr istəyirəm. Riyazi qaydalar biraz yadımdan çıxır bəzən istifadələnmədiksə. Aha, əsas odur ki, iki tərəf daxil onu nə edirik? Sağdan sola çıxıb üzərində 1 gəlir. O yadımızda qalsın həmişə. İndi deyək ki, klaviaturadan bir n ədədi daxil edilir. N bərabərdir int input. Input. Aha, burada n sayda ədəd deyir. Məsələn, n sayda ədədi çap elə. N plus 1. Biz nə dedik? Son götürülmür. Ona görə də nə edirik? N plus 1 edirik. Bayaq while'da city bərabəri, indi n plus 1 ilə əvəz edirsən. Məsələn, 5 dənə ədədi çap elə. Bax, 1, 2, 3, 4, 5. Bu əslində nə olmuş olacaq? Bu əslində 1-dən 6-ya, 5-i bura daxil edirsən. 1-dən 6-ya qədərdir. 1, 2, 3, 4, 5 çapa getmiş olacaq. Bu belə. Sonra belə bir şey deyə bilər sizə. Bütün 2 rəqəmli ədədləri çap elə deyir. Məsəl üçün bunu silək. 2 rəqəmli ədədlər 10-dan 99-a qədərdir. Bizdə son götürülmür deyə bura mütləq şəkildə 100 yazmalıyıq. 10-dan 100-ə qədər. Çünki son götürülmür. Baxın, indi bunu görəcəyik özümüzdə. Yəni 2 rəqəmli ədədlə. Baxın, burada da bir dəqiqə kursor yanıb sönür. Yəni 90. Amma məsələn, mən burada desəz ki, 2 rəqəmli ədədləri 99 götürək. İndi fikir verin. Artıq 99 götürülməyəcək. Ən son dəyər 98 olmuş olacaq. Bu da belə. Yəni 3 rəqəmlər üçün isə sən istəyir ki, deyir ki, 3 rəqəmləri göstər. O zaman nə edirsən? 100.000 parçasını. Yəni 100.000. Yəni burada 100-dən 999-a kimi parça olaraq çıxacaq. Baxaq. Geçsin öz üçün. Gördüyümüz kimi kursor burada yanıb sönür. Sizə sual versələr ki, 3 rəqəmli ədədlər içərisində cüt olanları çap eləyən proqramı Python dilində yaz. For dövrü ilə bu cür məsələn, bax 100, 102, 104, 106. Bunlar addımlardır. Deməli, bu başlanğıcdır. Bu sondur. Son heç vaxt götürülmür. Bu isə addımlardır. Başlanğıc 100'dür. Bunun özünün içərisində iterasiya var. Özü dövr edir hər dəfə. Və bu, məsələn, burada aşağıda i bərabər i plus yazmağa ehtiyac yoxdur. Heç nəyi dəyişmir. Yəni, burada yazılmır. Bunun daxilində bu gedir. 100, 102, 104, 106, 108. Baxın. Bir dəqiqə, mən burada nəsə başqa şey gördüm. Hə. Bütün cüt ədədləri gördüyümüz kimi sonlarına baxsa ehtiyac yoxdur. Bax, bütün ədədlərə baxma. Ədədin sonuna baxmaqla bizim işimiz qutarır. Sonu cütsü də. Tək ədədləri desə, neyniyərəm? Məsələn, 1-1 artıraram. Onsuz da. Bu özü 1-1 artır da. Bunu mən neyniyərəm? If, bir dəqiqə. I mod 2 bərabərdirsə 1. 1 print i. Bir dəqiqə. Tək ədədlərdirsə belə edirik. Baxın, artıq tək ədədləri ekrana çıxarır. Bu belə. Aha. İndi bu belə. İndi bizə belə bir şey desələr, bundan da bir dənə proqram yazıb keçirəm, bir neçə sual hazırlamışam, onlara baxarıq. Deyir, S bərabərdir 1 plus 3 plus 5 plus 7 plus 9'u deyir çap elə. Deməli, biz nə edirik? Deyir, bunu istəyir də səndən belə bir şey istəyir, göstər deyir. N ədədi daxil edilərsə, N bərabərdir int input yazırsan. Aha, for i in range 1'dən. Bir dənə bura baxın.
1 vurulsun 2 plus 1. Fikir ver. Bir dəqiqə. Yox, elə etməyək. Gəlin etmə. Bu 2 vahid artıb bu olub. Bu 2 vahid artıb bu olub. Bu 2 vahid artıb bu olub. Şərti silirəm. Mənim şərtimə ehtiyacım yoxdur. Bunu da buradan silirəm. Baxın, birdən 2 addım gedir. Bir dənə də vergül qoyub, 2 axıra 2 yazıram. Bax, indi mən tutaq ki, bura 9 yazıram. Məsəl üçün, bura 9. Bura n yazıram. Bura n yazıram. Mən bu cəmi istəyirəm, düzdürmü? Mən bu cəmi istəyirəm, bura 10 yazmalıyam ki, 9 da çıxarsın, düzdürmü? İndi gəlin bir dənə bunu yoxlayaq, görək biz istədiyimiz nəticəni verəcək. Print. Üzrə i. Deməli, məsələn, 10 yazıram. Gördüyümüz kimi bizə bunu çıxartdı ekrana, düzdürmü? 1, 3, 5, 7, 9. İndi biz nə etməliyik? S bərabərdir, S plus i yazırıq. S bərabərdir, S plus i. Təbii ki, burada bunu çıxartmaq üçün burada gərək proseslər geçsin. Əsas odur, biz proqramın mahiyyətini, məsələn, bunun sonunda cəmini 9, 18, 25 eləməlidir, düzdürmü? Daha doğrusu 26 eləməlidir. Baxaq görək, 10 daxil eləyəndə sonunda nəticə 26 olurmu? Bir dəqiqə, S-i çapa verməmişik, i-ni çapa vermişik. Aha. A, yox. S-i başlanğıcda 0-da verək. 10 daxil edək. Bir dəqiqə. A, 25 verdi. Niyə 25 verdi? 8, 9, 18, 26 verməliydi. İndi bunu 2 vurulsun n yazaq. Ya da bir dəqiqə, birdən vergül n plus 1 yazaq. Gəl. Birdən də nə qədər? Amma axı mənim fikir verirəm ki, bunlar gedir, belə gedir də. Bunu da vergül edirəm 2. Vergül edirəm 2. Daxil edirəm 10. Bir dəqiqə. 10. Gördüyüm kimi yenə 25 verdi. Niyə belə olur? Baxın, burada mən belə eləyə bilərəm də. 2 vurulsun i, məsəl üçün. 2 vurulsun i deyirəm. 2-ni i-yə vuranda, yəni birinci i nədir? 1. 2-ni 1-ə vuranda nə eləyir? 2 eləyir, düzdürmü? Üzərinə 1 gələndə nə eləyir? 3 eləyir. Sonra 3'ü nəyə vuraram? Bax, bunu indi 3'ü 2'yə vuraq, tutaq ki. Nə eləyir? 6. 6 üstü 1 gələndə nə eləyir? 7 eləyir. Mən 5 lazımdır. 1 çıxmalıyam deməli. Çox qəşəng. Burada belə bir şey yazaram. Yazaram ki, S plus. Buranı bu şəkildə etmirəm. Buranı 2'ni silirəm buradan. Burada belə bir şeyəm. S plus, çox qəşəng, açmır təzə, 2 vurulsun i minus 1. Bağlamır təzə. İndi, gəlib i-yə 1 qiyməti verirəm. Düzdürmü? S bərabərdir 0 plus 2 vurulsun 1 minus 1. 1 elədimi? Çox gözəl. S artıq 1'dir. İndi, i-nin 1 qiyməti idi bu. I-nin 2 qiymətinə gəlirəm. Nə olur? S bərabərdir 1 plus 2 vurulsun 2 4 çıx 1 3. Çox gözəl. I bərabərdir 3 halında S bərabərdir 1 plus 3 plus 2 vurulsun 3. Nə qədər? Bir dəqiqə. 2'dir də. 2 vurulsun 3. Nə qədər? 6 çıx 1 5. Bu da elədi 5. Çox gözəl. i-nin 4 qiymətində eyni qayda burada bu cür davam edir. Şimdi gəlin 10 daxil eləyək. 10 daxil eləyək. Baxın, bu nə 100 verdi? Bir dəqiqə. 2 minus 1 n plus 1. Hə. Bir dəqiqə. 81. Aha. Artıq biz nəyi tapa bildik burada? Bu, indi
sırf bu belə olmur da. Bu niyə görə oradan mən istədiyim nəticəni vermədi? Çünki bu belədir. Sonda da n-dir. N plus 1 olur normalda bu. Bu n plus 1'dir. Və bu belə idi. Səhvimizi düzəltdik. İndi baxırıq. Bir bayaq yoxladığımız kimi. Məsələn, n-ə 10, n-ə 5 vermişdik də, 5 vermişdik. Bu 1-dən 6-ya qədər davam edəcək, düzdürmü? N-in 4 qiymətində gəlin n-ə 9 verək, 1-dən 10-a qədər davam edəsin. Neynəsin? Harada qalmışdıq? i 4-dür. S bərabərdir 1 plus 3 plus 5 plus 4 dəfə 2-nin 8, 8-dən də 1 çıxırsan 7. Əla. i-nin 5 qiymətindən olacaq. Bunlar yazacaq. 5 dəfə 2-nin 10, çıx 1, 7. Bunu da üstünə gələrsən, çıx 1, 9. Bu cür olmuş olacaq. Yəni n plus 1, yəni orada cavabın düzgün verilməməyi normaldır. Çünki biz burada şərti düzgün qoymalıyıq. Sadəcə istədim ki, bunu ala bilək, bu düsturu ala bilək. Məsələn, şərtindən çox şey asılıdır. Cavabın da düz alınmamağı normal idi. Bu belə. İndi gəlin sizinlə dövr operatorundan, while-dan bir neçə məsələlər, fərqli məsələlər yığmışam. Baxaq. İlk öncə bir nömrəli məsələ. Deyir ki, klaviaturadan hansı ən kiçik qiymət daxil edilərsə, ekrana 128 dəyəri çap olunur. İlk öncə diqqət etməli olduğumuz məqam 128 qiyməti çap olunur. 128 qiyməti buradan çıxır. 128 nəyin qiymətidir? N-in son qiymətidir. N son bərabərdir 128. Çox gözəl. N harda icra olunur? Burada icra olunur. N-in ilk qiyməti nədir? Bu. Yazıram ki, N son bərabərdir. N1 vurulsun 2. En son nədir? 128. 128 bərabərdir. N1 nədir? 4 vurulsun 2. Sən 2-ni neçə dəfə 4-ə vurmursan ki, 128 olub. Deməli, K yazıram bunun üzərinə. Bununla bu ixtisar gedər. 32 bərabərdir 2 üstündə K. K 5 olmuş olar. Deməli, bizim dövrümüz, yəni sən 5 dəfə 4'ü 2 üstü 5'e vurmuşsan ki, 2'ni 5 dəfə bir-birinə vurub, sonra da 32'ye vurmuşsan ki, 128 alınsın. Çox gözəl. Mənim dövrüm 5 dəfə icra olunandan sonra, 5 dəfə icra olunandan sonra S böyükdür bərabər 37 olub və bu dövr bitib. Bu dövr bitib. S böyükdür bərabər 37 olub 5 dəfə icradan sonra. Bəs 4 dəfə icrada nə olub? S kiçikdir 37 olub. Dövrün 4 dəfə icrasıdır. Bu isə dövrün 5 dəfə icrasıdır ki, S böyükdür bərabərdir 37 olsun. Baxın, S plus 3 vurulsun 4. S-in üzərinə neçə dəfəsə 3 gəlir? Kiçikdir 37-dən. S-in, yəni 4 dəfə 3 gəlir. S-in üzərinə 5 dəfə 3 gəlir. Böyükdür bərabərdir 37-dən. Belə deyək də. S 37 çıx 12. 25, S kiçikdir 25-dən, S də böyükdür bərabərdir. 15-i çıx, 2, 1, 12-dən. Deməli, burada S böyükdür bərabərdir 12-dən, kiçikdir 25-dən. Minimum qiyməti 12 olur, maksimum qiyməti nə olur? 24. Deməli, nə istəyir? Ən kiçik dəyəri istəyir. Ən kiçik dəyərimiz 12-dir. Və əlavə olaraq belə bir şey deyək. Bizdə desə ki, burada bu ən böyük, ən kiçik qiymətlər arasında neçə dənə ədəd var? Biz bunu 24 eləyib belə eləyə bilərik. Bir dəqiqə. Aha. Deməli, bu normalda 25-24-dən kiçik böyükdür də, heç böyük olduğu ədəddir. Bu parçanı neçə? 24-dən çıxırsan 12-ni, üstünə 1 gəlirsən, düzdürmü? 13 dənə ədəd ödəyir burada. 13 dənə ödəyən ədəd var. Sayınızı soruşa bilər, diqqətli ol lazımdır. Bəzən ən böyük ədədin rəqəmləri cəmini, ən kiçik ədədin rəqəmləri cəmini, hasilini və s. Ona görə də məsələni həmişə sona qədər oxuyun. Sona qədər oxumaq şərtdir.
Deyir, S dəyişəninə ən kiçik dəyər daxil edilərsə ekrana 64 dəyər çap olunacaq. Yəni deyirəm, 64 buradan çıxır. N nəticəsində çıxır. Deməli, dövr 6 dəfə icra olunur. 6 dəfədə S böyükdür, bərabərdir 51 olacaq. 5 dəfəsində isə S kiçikdir 51-dir. Yəni S plus 5 vurulsun 5 kiçikdir 51-dir. Bir də S plus 5 vurulsun 6 böyükdür, bərabərdir 51-dir. S kiçikdir 26, S böyükdür 30, üzr istəyirəm 20, düzdürmü? 21 böyükdür, bərabərdir 21. Bizdən nə istəyir? Ən kiçik dəyər minimum 24-dür, maksimum da 25. 24, 25. Neçə dənə ədəd var? 4 dənə. 25 minus 24 plus 1. Burada təbii ki 4 dənə ədəd yoxdur. 2 dənə ədəd var. 2 dənə ədəd. 4 nə idi ayolıq? Saat neçədir? Hə. Aha, bu da maraqlı məsələdir. Bu məsələni sevirəm. Hep burada ürək yoxdur, yoxsa qoyardım. Hər neysə. Deyir, S dəyişənin hansı ən kiçik qiymətli ekrana 66 dəyər çıxar. 66 buradandır. Bu N1'dir, bu N sondur, N1'dir. Yazıram 66 bərabərdir 36 plus 3D. D buradan 10'a bərabər olmuş olacaq. 1 olur, S vurulsun 2 üstündə 9, kiçikdir 2050. Bir də S vurulsun 2 üstündə 10, böyükdür, bərabərdir 2050. Sual verə bilərsiniz ki, niyə bunu qüvvətə vurursan, qüvvət kimi yazırsan dövrün sayını? Hasildə bu neçə dəfədir də, dəfədirsə qüvvət yazmalıyam. Şeydirsə, nədir onun adı, vurulsun, yəni belə yazmalıyam. Cəmlisə. Hər neysə, bizdən ən kiçiyi istəyir. Buradan ən kiçiyi hardan çıxar? Təbii ki, buradan çıxar da. 1 var 2050'ni 512'ye bölürsən, bir də var 2050'ni 1024'e bölürsən. Gəlin burada bölək baxaq bir də. 2050 bölünsün 1024. Nə qədər eləyir? 2 tam nə qədər? O da 3 eləyir. Düzdürmü? 3. Yəni belə deyək də, S böyükdür, bərabərdir 2 tam 0 nə? Yəni biz burada bunu 3 götürəcəyik. Bu S-in qiymətidir. 3 alınıb burada. Sən nəyi 7'yə bölsən 3 çıxar. 21'i 7'yə bölsən, ən kiçik 21 7'yə bölünsə 3 çıxar, düzdürmü? Deməli, S-in qiyməti nəymiş? 20. 20 plus 1, 21, 21 də 7'yə bölsən eləyər 3. Bu da belə. Qaranlıq qalan məqam olsa, izah elədim sualların içində. Mütləq şəkildə mənə şərhdə yazın, yaxud da ki, nömrəmə yaza bilərsiniz də. Yəni, qrupa da atıram, YouTube-da da paylaşıram. Yəni, əlaqə saxlaya bilərsiniz, narahat olmayın. Yazmaq problem deyil mənə. 1024'dür başlanğıc qiymət. 2'yə bölə-bölə 64 alır. Sən 64'ü 1024'ü 2'yə bölə-bölə neçə dəfə bölsən 64 ala bilərsən? Dövr 4 dəfə icra olunur. 4 dəfə. Sənin ən böyük dəyər istəyir. Mən həmişə ən böyük və ən kiçik dəyərin ikisini tapıram. Bir dövr 3 olub, bir də dövr 4 olub, düzdürmü? S çıxılsın 15 böyükdür, bərabərdir 5. Bir də S çıxılsın 20 kiçikdir 5. Bu dövr haçan bitir? Kiçikdir olanda. S kiçikdir 5 olanda, düzdürmü? S böyükdür, bərabərdir 20. S kiçikdir 25. Maksimum 24'dür, minimum 20. Bu belə. Keçək bu məsələyə. Aha, məsələni diqqətli yazmaq lazımdır. Deyir, ilk öncə ekrana 3 və 6 dəyərləri çap olunur. Yazıram 3 və 6. Yəni, hansı ardıcıllıqla deyirsə, bu ola bilər ki, print L və M kimi olsun. Ardıcıllıq nədirsə, o dəyər ona aiddir. Aydındır fikrim. Okey. 3, 6. L3 burada. Proqramı oxuya bilmək lazımdır. Proqramda səndən nə gedir burada, nə proses gedir? Nə qədər ki, x sıfırdan böyükdür, L-i bir vahid artırır, x mod 2 sıfırdan fərqli olanda. X mod 2 sıfırdan fərqlidirsə, deməli, tək rəqəmini oxuyur. Burada da
qalıqlar, yəni tək rəqəmləri cəmləyir. 8-lik say sistemində verilmiş ədədin tək rəqəmlərini cəmləyir. Və deyir ki, ən böyük onluq ədəd verilərsə, sən burada onluq ədəd daxil eləmişsən, onu 8-liyə çevirir. Aydındırmı fikrim? Və bu M həmin tək rəqəmlərin cəmidir. Ən böyük istəyirsən, mən ən böyük, nədir? 8-lik say sisteminin rəqəmləri 0-dan 7-yə qədərdir. Ən böyük 7-dir, amma mən 7 təkdir deyəm. Mən 7 ilə işləmirəm, 6 ilə işləyərəm. 6 cütdə onsuz mən istifadə eləməyəcəm. Ən böyük 5-i verərəm, bir də 1-i verərəm. 5 ilə 1-in cəmi 6 edir. 8 yazaram. Bu 8-lik ədəddir. Orada testdə görəcəksiniz ki, 651 də var. Bunun onluq versiyası var. Sən deyir ki, hansı ən böyük onluq ədəd verilərsə, sən burada 8-lik ədəd tapmışsan. Bunu çevirirsən nəyə? Onluğa 6 vurulsun 64 plus 41. Burada kənarda vuraq. 24 2 yatdı. 6 fide 6 38. Üstünə də 41 cəb 5 2 4 2 425. Deməli 8-likdə 651 8-lik ədədi idi və daxil edilmiş ədədlər 425 ədədi imiş onluq ədədi. Bu belə. Keçək bu suala. Nədir? Maraqlı məsələdir. Birinci, bunu neyini? Sətir tipinə çevirib. Daha sonra bunu list eləyib. List eləyəndə nə olur? Dırnaqda 2, dırnaqda 2, dırnaqda 5, dırnaqda 2, dırnaqda 7, dırnaqda bir dəqiqə. Dırnaqda 3, dırnaqda 6, dırnaqda 9. İndi listə çevirdi mi? Çevirdi. Burada nə edirik? For i in a. Siyahıya birbaşa müraciət edir. Deyir, bax, birinci i-ni götürdü. I element, yəni dırnaqda 2. Bu siyahıda bu sayı birdən böyükdür mü? Bəli, remove i. Qarşısına ilk çıxanı silir. Bax, bir də bunun indekslə sıranı 0, 1, 2, 3, 4, 5, 6, 7. Sıfırıncını yoxlayır da birinci. Bunu sildi. Gəl bunu silək buradan. Sildik buradan. Artıq indekslərdə dəyişmiş olacaq birdən birbaşa. 0, 1, 2, 3, 4, 5, 6. Çox gözəl. Birincini sildik. İndi gəlirik, müraciət edirik də. Biz artıq siyahımız dəyişib bu olub. Fikir verin, bu olub. Düzdürmü? Bu olub. İndi nə edirik? Baxırıq. Sıfırıncı indeks artıq 2 oldu. Bayaqki sıfırıncı indeks yenə 2 idi. Amma yenə 2-dir. Sən buna bayaq buradakına müraciət eləmişdin. İndi gəl buna müraciət edirsən. i-nin sayı bu siyahıda birdən böyükdürmü? Bəli. Bunu silirsən. Yenidən siyahının nömrələri dəyişir. 0, 1, 2, 3, 4, 5. Sonra müraciət edirsən. 5-in burada sayı böyükdürmü birdən? Yox. 1-dir də, elə 1 böyük deyil, axı birdən yox. Hamısından bir dənədir. Hamısından bir dənə olduğu üçün 5, 2, 7, 3, 6, 9 dəyəri ekrana çap olunmuş olur. Bu belə. Çünki birləşdirir, join eləyir, sonra int eləyir, sonra da ədəd kimi ekrana çıxardır. Gələk bu məsələyə. Maraqlı məsələdir. Düşsə gözəl olar, düşsə əla olar, belə deyək. Baxın, bu bir elementdir. Biz adətən bizim çaşdığımız bir məqam var. Bu məqam nədir? Biz elə bilirik ki, 4-ü gətirib bura atacaq kifayətlənəcək. Xeyr. Birincisi, burada 4-ü hər birinin içərisinə yazacaq. Olacaq belə, baxın, burada yazıram. B4, R4, O4, W4, N4. Daha sonra bunun üçün işləyəcək. Burada 4 olacaq, burada 4 olacaq, burada 4 olacaq, 4. 4, 4, 4, 4.
Oldu mu belə? Çox gözəl. Olsun. Əla. Nə deyirəm ki, mən bir şey demirəm. Mən də yazıram o olduğu kimi. 4, 4, 4, 4. Super. Birləşdirdik. Bu split eləyəndə bu bir dənə element olur, bu bir dənə element olur və bu bir dənə element olur. For i-lə n eləyəndə burada elementə bu bir dənə, bax, i sıfırıncı elementdir, i birinci elementdir, bu i ikinci elementdir. Baxın, indi bunu yazıram nə alınıbsa. Budur, bax, B4, R4, O4, W4, N4. Virgül 1, 4, 9, 4, 9, 4, 9, 4. Gözüm qamaşır. Ümid edirəm ki, bu düzgün yazdım bu aralığı. Yəni, ekranı ağ işıqdır. Görək dəyişərdim işığını, nəysə. 4, 9, 4, 9, 4, 8, 4. Artıq bu bir elementdir. Fikir verin. Bu bir element, bu bir element, bu da bir element. Neyniyir bu yoldaş? Gəlir burada buna müraciət edir. Birinci bu i sıfırıncı, bu i birinci, bu da i ikinci elementi. Siyahının birinci elementində 4'ün sayı sıfırdan böyükmü? Bəli, s bir vahid artırır. Siyahının ikinci elementində 4'ün sayı sıfırdan böyükdürmü? Bəli, artırır olur 2. Siyahının üçüncü elementində 4'ün sayı sıfırdan böyükdürmü? Bəli, artırır olur 3. Bizim nəticəmiz 3 olur. Haçan bizdə bu cür işləməz idi. Bax, belə bir şey olsaydı, ümumiyyətlə bu bir dənə elementdir də, bu bir dənə elementdir. Bu bir dənə elementdir. Bu belə olsaydı, opsi birləşəcəkdi, bir dənə sətr olacaqdı. O da necə? 4'lərin hamısı gələcəkdi. Bu da burada, bu da burada olacaqdı. Opsi birləşib bir dənə sətr olmuş olacaqdı. Və burada bir cavab çıxacaqdı ekrana. Niyə? Çünki bu bir dənə element olmuş olacaqdı. Haçan olardı o? Bu şəkildə olsaydı. Bu şəkildə olsaydı. Amma burada bir dənə elementdir. Ümid edirəm ki, bu izah hər birimiz üçün faydalı və anlaşılıqlı olar. Hər hansı qaranlıq qalan məqam olarsa, mütləq şəkildə mənə hansı sosial mediadan yazırsınız yazın, problem yoxdur, yazıb maraqlana bilərsiniz.